Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bu gün sizə 10 dekabr 2022-ci ilin astroloji proqnozlarını söyləyəcəm. Qoç bürcü. Dekabr ayının bu təqvimi daha çox yeni əlaqələrlə yada qalacaq. Qəribə də olsa ulduzlar məsləhət görür ki, bu gün e, siz birinci başlamalısınız. Yəni təşəbbüskarlıq sizdə olmalıdır. E, bir sözlə risk etməyə dəyər. Buğa bürcü Karşılıqlı münasibətlərdə ümumi vəziyyət qənaət bəxş olsa da, işlə bağlı müəyyən xoşa gəzməzdiklər də istisna olunmur. Qərar çıxararkən mövcud reallığı mütləq nəzərə alın. Əkizlər bürcü. Bütün vaxtınızı ailə sevgi münasibətlərinin yaxşılaşmasına yönəldin. Qarşı tərəfə güzəştə getməyi bacarsanız, sizə qarşı rəğbət daha da artacaq. Uzaq səfərləri mümkün qədər təxirə salın. Xərçəng bürcü. Bağmayaraq ki, ay bürcünüzdə qərar tutub ciddi perspektivlər haqqında düşünməyə dəyər. Yaxın gələcəyiniz hazırki seçiminizdən birbaşa asılıdır. Bu gün şəxsi büdcənizin artmasında da e, irəli addımlarınızı ata bilərsiniz. Yəni bu istiqamətdə artıq e, şərait yetişir. Şir bürcü, hansısa uğura yiyələnmə fikrinə düşməyin. Yaxşı olar ki, başınızı aşağı salıb, necə deyələr, gündəlik qayğılarınızla məşğul olasınız. Hələ vaxtı deyil deyə səbr etməlisiniz. E, iqlim dəyişgənliyi səbəbindən də səhhətinizə fikir verməyiniz yaxşı olar. Qız bürcü. Sədaqətinə şübhə ilə yanaşdığınız adamlarla ciddi işbirliyi yaratmağa çalışmayın. Əks təqdirdə əliniz boşda qala bilər. Əməkdaşlıq zəmnində ehtiyatlılıq tədbirlərindən mütləq yararlanın. Tərəzi bürcü. 3-cü artıqdır prinsipi ə e, prinsipini qulağınıza sırığa eləməlisiniz. Çünki istənilən məsələdə yalnız iki tərəfli mövqe nümayiş etdirməklə uğur qazana bilərsiniz. Daxili orqanlarınızı gün boyu qorumalısınız. Aqrab bürcü. Təxminən saat 14-ə qədər, yəni günorta saat 2-yə qədər gərgin məqamlar yaşaya bilərsiniz. Göstərilən ətrafədə kiminsə işinə müdaxilə etməyiniz yol verilməzdi. 2-dən sonraki saatlarda sevindirici xəbərlərin şahidi olacaqsınız özünüzü heç də zəif hesab etməyin. Oğata burcu. Yeni əlaqə və sövdələşmələr üçün normal gündür. Əlavə işlərə, xüsusən də əyləncələrə meyl eləməyin. Ən azı ona görə ki, iştirakçı olduğunuz hər bir müzakirədə vəziyyət xeyrinizə olacaq. Oğlaq burcu. Qarşınızda duran bu maraqlı təqvimdə bütün gücünüzü münasibətlərin tənzimlənməsi və yönəldin. Böyüklük göstərin, təmkinli olun. Bunu bacardığınız təqdirdə günün ümumi mənzərəsindən xeyli razı qalacaqsınız. Su tökən bürcü. Dekabr ayının ən uğurlu günlərindən birini yaşayacaqsınız. Odur ki, özünüzdə təmkin tapıb emosiyalara uymamalısınız. Saat 13-dən sonra, yəni günorta saat 1-dən sonra fəaliyyətinizdə irəliləyişlər olmalıdır. Balıqlar bürcü. Sizin üçün həftənin bir qədər passiv günüdür. Passiv ərəfəsidir bu təqvimdən gedir söhbət. Ona görə də səbirli və məsuliyyətli olmağınız vacibdir. Sanki ətrafda bəzi günlər olar sanki ətrafda nəinki insanlar, hətta bütün hadisələr, heyvanlar, bitkilər, binalar adamın əleyhinədir. Bax elə bir təqvim var sanki qarşımızda. Bütün bunları yola vermək üçün, ötürmək üçün ürəyinizə yaxın insanlara sevdiyiniz insanlara baş çəkin, onlarla bir arada olun, ya qonaq çağırin, ya qonaq gedin, ya hardasa görüşün ki, biraz fikriniz, necə deyirlər, dağılsın. Çünki dostlarla ünsiyyətdə olmaq yalnız bu halda sizə köməy edə bilər ki, dostlarla ünsiyyətdə olun. Belə dəyərli dostlar, diqqətinizə görə sağ olun, kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ etməyi unutmayın. Canlı yayımlarımıza baxmağı unutmayın. İllih prognozlarımızı izlemeyi unutmayın, onu da unutmayın ki Tanrı ulduzlardan daha yüksekte durur.